Meşə ümidsizdir. Meşə gücsüzdür. Meşə ah nalənin içində özdü. Düşmən aman vermir qocaya, gəncə. Meşə inildiyir, çəkir işgəncə. İncinir, tapdanır, əzilir meşə. Qoruya bilmir köməksizləri. Qan ilə basılır ayaq izləri, çarəsiz, nalac, üzülür meşə. Ağrıdan, acıdan hər yan boğulur. Dözülməz əzabdan, bu məşəqqətdən istirab püskürən zülmət doğulur. Zülmətlə bərabər dəhşət doğulur. Qabaqda silahsız qaçan insanlar, arxada vəhşi bir kölgə sürünür. Duyulur fəryadlar, tökülür qanlar. Hər tərəf qırmızı qana bürünür. Qaranlıq niyyətlər, soyuq baxışlar izləyir köməksiz o insanları. Salınır torpağa qandan naxışlar, alovlu silahlar alır canları. Kimisi qocadır, kimisi xəstə, kimisi can verir torpağın üstə. Kiminin ayağı, qolu yaralı, kiminin övladı düşüb aralı. Dur ana, dur gedək söyləyən uşaq. Birazca cəhd elə o dağı aşaq. Hardasan ay oğul, hardasan qızım? Yumma gözlərini xınalı quzum. Atamı vurdular, gözləyək biraz. Tərpənmək istəmir kiçik qızcığaz. Daha gedəmirəm, qardaş, sən yeri. Bəlkə bu meşəni çıxasan diri. Ömrüm sənə fəda deyən nənəm vay. Şəkərim, oğlum öyən nənəm vay. Arxadan vuruldum, ay canım bacım. Qaçıb sən qurtarsan yox olar acım. Haray ver hayıma, baba hardasan? Silinməz yaddaşdan bu cür dərd asan. Gəlir hər tərəfdən bu fəryad, nida. Düşmən gülləsinə gedirlər bada. Ümid sonda ölər, deyərdi hər kəs. Ümidlər əvvəldən güllələnibdi. Taqətlər kəsilir, tükənir nəfəs. Ah çəkir, dad edir, ağlayır meşə. Üstündə nə qədər qan göllənibdi. Meşə çarəsizdir. Meşə acizdir. Meşənin bağrını bu zillət əzdi. Bu zillət əzdi.